Salam əziz izləyicilər, bugünkü mövzumuz həqiqi ədədlərdir. Biz yenə də 2019-2022-ci illərdə düşən mövzulara, qəbul imtahanına düşən suallara baxırıq və bu həqiqi ədədlər mövzusundan baxaq, hansı suallar, hansı tip suallar imtahana düşür. Deməli, ilk sualımız belə olacaq. 200x bərabər 14 və 300y bərabər 22 olarsa ifadəsinin qiymətini tapın. 2019 birinci qrup sualdır. 200x 14-dür. 2 üstü, burada biz nəyə baxırıq? 2 üstü 4 məlumdur ki, 16-dır. Demək ki, bu 200x hansı aralıqda yerləşir, ona baxaq. 2 üstü 3 ilə 2-4 arasında yerləşir. Yəni, x burada yerləşəcək 3 və 4 aralığında. 3-y isə 22-dir. Məlum məsələ ki, 3-3 27-dir. 3-3 27-dir. Deməli, 3-y 27-dən 3-3-dən kiçikdir. Yəni, 3-y 3-2 ilə 3-3 arasındadır. Yəni, burada y yerləşir 2 ilə 3 arasında. Bizə də əsas bu lazım idi ki, y, x hansı aralıqda yerləşir və ona uyğun olaraq indi biz bu modulları aça bilərik. Əgər x 3 ilə 4 aralığındadırsa, birinci modula baxırıq. Birinci modulumuz x çıx 3. X 3 ilə 4 arasındadır. Misal üçün 3,5 düşünə bilərik. Birinci modulumuz müsbətdir demək ki. İkinci modul x 3 ilə 4 arasında, y isə 2 ilə 3 arasındadır. Yəni məsələn bunu biz 3,5 bunu 2,5 düşünə bilərik. O zaman 3,5 çıx 2,5 olar. Yenə də müsbət olacaq bu modulun içərisi. Üçüncü modula baxsaq, y-5-dir. Bura fikir versək, artıq burada 2,5 çıxıb 5, bu mənfidir. Bu modul mənfidir. Onda, artıq mənfi müsbət olduğunu bildik. Müsbət isə modul olduğu kimi açırıq. Mənfi isə yerini dəyişəcəyik, y-x. Yox, bu elə müsbətdir, bunu olduğu kimi açacaq. X çıxıq. Sonuncun yerini dəyişəcəyik, 5 çıxıq. Bərabərdir. X çıx 3, çıx x, üstə gəl y, mötərzəni açırıq. Üstə gəl 5, çıxırsın y. Burada y-lər islah olur. X-lər də islah olsa, qalar mənfi 3, üstə gəl 5. Bu isə 2-yə bərabər olar. Və cavab D variantı olacaq. Növbəti sual. Uyğunluğu müəyyən edin. Yenə də 2019 birinci qrup sualdır. Bu, biraz da kvadrat köklərlə ağırlıqlı bir sualdır. Burada əsasən dərəcələrdən gedir söhbət. X kökdə 2-dir, y 7-ci dərəcədən 7-dir. Deməli, burada biz dərəcələri eyniləşdirməliyik ki, hansının böyük, hansının kiçik olduğuna tapaq. Deməli, x kökdə 2-dir. Birinin dərəcəsi 2, digərinin dərəcəsi 7-dir. 14-cü dərəcəyi gətirməliyik. Ona görə bunu 7-yə vururuq dərəcələrini. 14-cü dərəcədən 2 üstü 7. Bu isə bərabərdir 14-cü dərəcədən 128. İndi o birisini də 2-yə vuraraq dərəcələrini. O zaman olacaq 14-cü dərəcədən 7 üstü 2. Yəni 14-cü dərəcədən 49. Artıq burada məlum məsələdir. X, Y-dən böyükdür. 28, digərində isə 49 alındı. B variantına baxsaq, 4-cü dərəcədən 6, 8-ci dərəcədən 36. 8-ci dərəcədən 36 sadələşdirsək, yəni biz 6-nı 6-nın kvadratı yazsaq, burada 8-lə də 2-ni ixtisar edə bilərik. O zaman burada 4 qalar, 4-cü dərəcədən 6 olacaq. Deməli, x, y-ə bərabər o alınır burada. X, y-ə bərabər olur. Sonra C variantını yoxlasaq,
5. dereceden, diğer 3. derecedendir. O zaman biz bunu 15. dereceyle her birini, yani burada x'taki dereceni 3'e vursak, 15. dereceden 3'lü 3, 15. dereceden 27 alırız. Diğer 5'e vurmalıyız dereceleri. Yani 15. dereceden 5 üstü 5. Tabii ki burada 5 üstü 5 büyük bir ədəddir. Yani 27'den büyük bir ədəddir. 3 tanesini elə bir-birinə vursaq 125 eləyər. Olsun 25. Deməli burada x-y-dən kiçik olacaq. Bu belə. Sonra D variantını yoxlaya bilərik. 6-cı dərəcədən 64'ten 2 çıxar. Çünkü 2 üstü 6 64'dür. Demek ki y 2'dir, x ise köşkde 2'dir. Elbette ki köşkde 2 daha küçüktür. Yani burada da x y'den küçüktür. Ve E variantında da yine 4. derece, diğer 3. derecedir. 12. derece ile bunu 3'e bırak. 12. dereceden 5 üstü 3 ve 12. dereceden 125 alınır. Diğerini de 4'e bırak. 12. dereceden 3 üstü 4 olur. 3 üstü 4 de 81'dir. Ve burada da 125 81'den büyüktür. X'den büyüktür. Artık hamısını tapmışız. Artık uygunluk yazabiliriz. Deməli 1'e bakaq hansı gelir. X, Y'den büyüktür. A ile Y uygun gelir. Bunlar getdi. Sonra X, Y'den küçüktür. S ile D uygun gelir. Üçüncü de X, Y'ye beraber bu da B'dir. 35. sual. Daha doğrusu növbəti sual. 31. sual arasında bu 2019'dan baktığımıza göre evvelki illerin nömrələrinə baxmırıq. Köşkdə 5 çıx 2 ədədinin tərsi ilə köşkdə 20 çıx 4 ədədinin hasilini tapın. Köşkdə 5 çıx 2-nin tərsi 1 bölsün köşkdə 5 çıx 2-dir məlum məsələ. Burada köşkdə 20 çıx 4-ü sadələşdirək. Deməli 24 vur 5-dir, yəni 2 köşkdə 5 çıxsın 4-dür. Bunu da buradan da buradan da 2-ni çıxarsaq nə qalar? Kökdə 5 çıxsın 2. Bunu buna vuraq. Yazaq burada. Vurulsun 2 kökdə 5 çıx 2. Artıq çox sadələşir. Yəni burada ixtisar gedir və 2 qalır. Deməli cavab 2-dir. Sonra 4-cü dərəcədən 99 hansı iki ədəd arasında yerləşir? Bircə onu deyək ki, əvvəlcə 4-cü dərəcədən 81 3-ə bərabərdir. Deməli bu 3-dən böyük bir ədəddir. Təbii ki 4-dən də kiçik olacaq. Yəni 3 və 4 arasında yerləşir. İl yıl buraxılış sualı standart şəkilli M ədədinin tərtibi 18 olarsa, M vurulsun 10 üstü mənfi 5 ədədinin tərtibini tapın. M'in tərtibi 18 isə o zaman biz 10 üstü 18 yazmalıyıq və vurmalıyıq 10 üstü mənfi 5-ə. Bunlar bir-birinə vurulanda da 10 üstü 13 eləyər. Tərtib də onun üstündəki, yəni onun dərəcəsi olan ədəddir. Deməli, burada tərtib 13 alınacaq. Növbəti sual yenə 2020-ci il buraxılış sualıdır. M, N, K ədədlərin ədədi ortası 100 olarsa, 3 dənə ədədin ədədi ortası onları toplayıb sayına bölməliyik. 3-ə bərabərdir 100. Deməli, M, N, K cəmi 300-dür. İndi verilənləri burada yazsaq. M-in yerinə A üstə gəl B. N-in yerinə B üstə gəl C. K'nın yerine A üstüne gəl C yazsaq və 300'ə bərabər eləsək nə alırıq? 2 dənə A üstüne gəl 2B
Üstecel 2C olar. Bərabər 300. İkini çıxarsaq, A üstəgəl B üstəgəl C bərabərdir 300. Deməli, A üstəgəl B üstəgəl C bərabər olar 300 ilə 2-yə bölsək 150 olar. İndi bizdən soruşduğu da A, B, C-nin ədədi ortasıdır. Yenə də biz bu 3 dənəsini toplayıb 3-ə bölməliyik. Və A plus B plus C-ni də 150 tapdığımız üçün 150-ni 3-ə bölərik. Cavab da 50 olar. Növbəti sual 2020 birinci qrup sualı. 3 kiçikdir M kiçikdir N olarsa ifadəsini sadələşdirin. Yenə burada biz modulu açmalıyıq. Modulu açmaq üçün də deməli ümumiyyətlə A müsbətsə modul A A-ya bərabərdir. Amma A mənfidirsə, modul A mənfi A'ya bərabərdir. Bu düsturdan istifadə edərək modulları açaq. Birinci modula baxaq. M-dən kiçiksə demək birinci modul içərisi, yəni M çıxıb mənfidir. Ona görə o müsbət olmaq üçün yerin dəyişik çıxaracaq. M çıxıb. Çıxılsın. M çıx 1. N 3-dən böyük bir ədəddir. Ona görə N çıx 1 müsbət olacaq. Yəni, bunu biz olduğu kimi açarıq. Mötəzi də yazaq, sonra biz onu açarıq. N çıx 1. Üstəgəl 3 çıxım. M 3-dən böyük bir ədəddir. Məsələn, 4 düşünə bilərik. 3-dən 4 çıxsaq, mənfi 1 olar. Demək, modun içərisi mənfidir. Burada da yer dəyişməyəcək. M çıxış yazarıq. Müsbət olsun deyə. Plus 1. İndi bunu sadələşdirək. Burada artıq M-lər islah olur. Qalıb N. Çıx mötərizəni açaq. Üstə gəl 1. Çıx. Bu da 2-dir. Ya da N-lər də yenə islah olur. Qalacaq. Mənfi 1. Cavab E variant olacaq. Növbəti sual, 4 kiçik bərabərdir, kiçik bərabərdir 10 olarsa ifadəsini sadələşdirin. Yenə bir dənə düstur yada salaq, kök altda x kvadrat modul x-ə bərabərdir. Ona görə bunların hər ikisi modulda çıxacaq ifadələr. X çıx 13 modulda, üstə gəl modulda x çıxılsın 2. Sonra biz şərtə baxırıq, deməli x 4-10 arasında bir ədəddir. Məsələn, tutaq ki, x 9-dur. X 9 olsa burada x çıx 13. 9 çıx 13 mənfi olar. Digər modulun içərisində müsbət olar. Mənfi olan modulu biz yerin dəyişərik. 13 çıx x. Digərini isə olduğu kimi açarıq. Və buradan x-lər islah olar. 13 2 də 11 olar. Yəni, cavab 11 olacaq. Evet, sual 2022-ci il buraxılış sualdır. Hansı ədəd ən böyükdür deyir. Burada təbii ki, ən böyük olan ədəd böyük olacaq. Yəni, bunun kök altı, kökün altına sağa da baxmaq olar. 7-ci dərəcədən 5 deməkdir. 5-ci dərəcədən 5 deməkdir. Yenə də 5-ci dərəcədən 6, 5-ci dərəcədən 9, 5-ci dərəcədən 8. Hər birinin dərəcəsi eynidir. Demək, kök altı ifadələrdən hansı böyüksə, həmin ədəd böyük olacaq. Cavab, yəni D variant olacaq. 38. Deməli, A 3,2 vur 13-ü 9 və B 5 vurusun 13-ü mənfi 7 olarsa, A, B hasilinin tərtibini soruşur. Əvvəlcə, biz A-nı B-yə vuraq. O zaman A-nı B-yə vurmaq üçün 3,2-ni 5-ə vuraraq, yəni qiymətli hissələr vuraraq. 10 üstü 9-u da 10 üstü 7, mənfi 7-yə vurar. 16 vurulsun, 10 üstü 2 alınar. Burada bu standart şəkildə olmayan ədəddir. Bu standart şəkildə olması üçün qiymətli isə məlum məsələdir. 1 ilə 10 arasında olmalıdır. Onun üçün bunu belə yazarıq. 1,6 vurulsun, 10 vurulsun, 10 üstü 2. Bu da bərabərdir. 1,6 vurulsun, 10 üstü 3. Burada onun dərəcəsi tərtibdir. Yəni, tərtib 3-dür.
Növbəti sual yenə də 2022-ci ildən birinci qrup sualdır. Bu tip sualdan biz yuxarıda bir dənə işlədik. Yenə nə edirik? 4 üstü x 18-dir. Təbii ki, 4 üstü 2 16-dır. Deməli, buradakı 4 üstü x. 4 üstü x. Deməli, 4 üstü 2 16-dır. 4 üstü x 4 üstü 2-dən böyükdür. 4 üstü 2-dən böyükdür. Deməli, 4 üstü 3-dən də kiçik bir ədəddir. Yəni, x yerləşir 2 ilə 3 arasında. Bunu tapdıq, artıq qiymətləndirdik. İndi 3 üstü y bərabər 30 ifadəsindən. Təbii ki, 3 üstü 3, 27-dir. Deməli, 3 üstü y 3-dən böyük bir ədəddir. 3 üstü 3, kiçikdir 3 üstü y. Kiçikdir 3 üstü, deməli 4-dən də kiçik olacaq. Yəni, y yerləşəcək 3 və 4 arasında. Bu şərtləri nəzərə alıb, modulların da mənfi müsbət olmağını yoxlayırıq. X çıx 3. X 2-dən böyükdür, 3-dən kiçik olmalıdır, mənfidir. X çıx y. X 2 ilə 3 arasında, məsələn, 2,5-dir, y 3,5-dir. Yəni, bu da mənfidir. Eksi y-dən kiçikdir. Y çıx 4, yenə də burada y 4-dən kiçik bir ədəddir. Deməli, bu da mənfidir. Mənfidirsə, biz bu ifadələrdə yenə də artıq yerlərini dəyişməliyik. Yəni, 3 çıx x, üstə y çıx x, üstə y 4 çıx y. Bu isə bərabərdir. Burada y-lər islah olacaq, x qalacaq. 7 çıx 2x alırıq. Yəni, cavab A variantı olacaq. Mövzulara davam edirik. Növbəti mövzu tam cəbri ifadələrdir. Bu mövzudan 2019-cu ildən 2022-ci ilə qədər düşmüş suallara baxaq. Deməli, A plus B 5 olarsa, A üstə gəl, mötərcədə A 10 üstə gəl, B ifadəsinin qiymətini tapın. Burada məqsəd mötərcəni açmaqdır. A plus. Mötərcə açanda işarələr dəyişməyəcək, çünki qabaqdakı işarə müsbətdir. A üstə gəl, B-ni verib 5. 5 üstə gəl, 10 olacaq, 15. Yəni, sadə bir sualdır, cavab 15-dir. Sonra ifadəsinin qiymətini tapın 2020-ci il sualdır, buraxış sualdır. Burada biz necə eləyə bilərik? Demə, mənfi 3 üstü 4, mənfi ədədin cüt qüvvəti müsbətdir. Ona görə elə 3 üstü 4 yaza bilərik. 12 üstü 2. 12-ni 3 vur 4 kimi yazsaq, onlar 3 üstü 2 vurulsun 3 üstü 4. Yox, 3 üstü 2. Məxrəcə 6 üstü 4-dür. Yəni, 2-ni 2-yə vuracaq, 6 üstü 4. İndi burada, yenə buraları olduğu kimi yazaq. Yox, burada mən 3 üstü 2 yox. Deməli, 4 vur 3 yazmışam. Tamam, 12-ni 4 vur 3 yazıram. Deməli, olur 4 üstü 2, 3 üstü 2, yəni digər 4 üstü 2-dir. Bəh. Deməli, 3 üstü 4 vurulsun, 3 üstü 2 vurulsun, 4 üstü 2. Məxrəzdə də olacaq, 6-nı da 2 vur 3 yazsaq, yəni 2 üstü 4, 3 üstü 4 kimi yazarıq. 3 üstü 4-lər getdi. Qaldı 9 vurulsun, 16, bölünsün 16. 16-lər də getsə, 9 qalacaq. Deməli, cavab D variantı olacaq. Növbəti sual 35 üstü A bərabərdir, 7 üstü A çıx B olarsa, 49 üstü 2, B bölü 2 A-nı tapın. Maraqlı sualdır. Burada 35 üstü A-nı yazaq. 7 üstü A vurulsun, 5 üstü A. 7 üstü A çıx B-ni yazaq. 7 üstü A vurulsun, 7 üstü mənfi B. Haydi məsələdə burada 7 üstü A-lar ixtisar gedər. Qalar 5 üstü A. Bərabərdir, 1 bölünsün, 7 üstü B. İndi 49 üstü, 49-u da yazar 7 üstü 2.
Burası B bölünsün 2A. Bu da 2'ler. Sadece ise kalacak 7 üstü B böl A. Bunu ise 7 üstü B vurulsun 1 böl A şeklinde yazabilirim. Yani 2 qüvvə şeklinde yazarıq. 7 üstü B'nin əvəz neysə burada sol tərəfdə tapa bilərik. 1 böl 5 üstü A'dır. O zaman yerine yazaq. 1 bölünsün 5 üstü A üstü 1 böl A. Burada yenə olacaq 1 böl 5 üstü A 5 üstü mənfi A'dır. 1 böl A. Qüvvət üstlər bir-birinə vurulduğuna görə olacaq 5 üstü mənfi 1. 5 üstü mənfi 1 isə 5 də 1'dir. Yəni cavab olacaq 0 tam 10'da. Növbəti sual yenə 2020-ci ildəndir. Dəyişən hansı qiymətində 2y vurulsun 3y çıx 1 ifadəsinin qiyməti, y vurulsun 7 plus 6y ifadəsinin qiymətindən 90 vahid böyük olar. Yazar bunu 2y vurulsun 3y çıx 1 ifadəsi, y vurulsun 7 üstə gəl 6y ifadəsindən 90 vahid bölür. Yəni bunun üzərinə 90 əlavə eləməliyik biz. Vurub açırıq mötərizələri. 6y kvadrat çıxırsın 2y bərabərdir 7y üstə gəl 6y kvadrat üstə gəl 90. Sol tərəfə yıxsaq bunları 6y kvadrat çıx 2y çıx 7y çıx 6y kvadrat bərabər 90. Burada 6y kvadratları islah olacaq. Qalacaq mənfi 9y bərabər 90. Buradan isə y-i mənfi 10 taparıq. Deməli cavab B variantı olacaq. Yenə 2020-ci ildən sual. 27 üstü 1 tam 10'daki. 27'ni biz 3 üstü 3 yaza bilərik. O zaman olacaq 3 vur 1 tam 10'daki. Vurulsun 4'ü 2 üstü 2 yaza bilərik. 2 vur 0 tam 10'da 6. Məxrəcəl olduğu üçün qalsın. Qüvvət üstləri vurduq. 3 üstü 3 tam 10'da 6. Vurulsun 2 üstü 1 tam 10'da 2. Məxrəci yenə saxlayırıq. Bölərkən üstlər çıxıldığı üçün 3 üstü olacaq. 3 tam 10'da 6 çıx 0 tam 10'da 6. Yəni 3. 2 üstü 1 tam 10'da 2 çıx 0 10'da 2. Yəni 1. Bu da 27 vur 2 deməkdir. Yəni 54'dür. Cavab D variantı olacaq. Növbəti sual yenə 2020-ci ildə A 0 tam 10'da 5 olduqda ifadəsinin qiymətini hesab edin. Əvvəlcə bu ifadəni sadələşdirək. Sürətə baxsaq, əsasları eyni olan ifadələr vurulduqda qüvvət üstlər toplanır. Yəni sürətdə olacaq A üstü mənfi 3 üstə gəl mənfi 8 mənfi 11. Məxrəzi ilə A üstü mənfi 9. İndi bölərkən isə üstlər çıxılır. Yəni mənfi 11 çıxılsın mənfi 9. Bu da əlbəttə A üstü mənfi 2 deməkdir. A üstü mənfi 2 isə 1 bölünsün A üstü 2-dir. A da 0 tam 10'da 5'dir. Yəni 2-də 1. Yerinə qoysaq 2-də 1-in kvadratı 4-də 1 eləyər. Bu da bərabərdir 4 olar. Cavab 4 olacaq. Növbəti sual ifadəni sadələşdirin deyir. Burada 20 üstü n-i 5 üstü n vurulsun 4 üstü n yaza bilərik. 2 üstü 2n üstə gəl 1 isə elə qalsın belə. Ya da ki, bunu 2 üstü 2n vur, 2 üstü 1 kimi yazaq. 5 üstündə 5 üstü n vur, 5 üstü mənfi 1 yaza bilərik. Və buradan 5 üstü n-lər, 4 üstü n-lər, 2 üstü 2n getdi. İxtisar qaldı məxrəzdə 2 vurulsun, 5 üstü mənfi 1 də 5 də 1-dir. Deməli, 2 də 5 alarıq. O zaman cavab 2 tam 10'da 5 olacaq.
Digər bir sual, bərabərliyi ödəyən AB və C natural ədədləri üçün 2C çıx A çıx B ifadəsini tapın. 2021-ci ildir. Sualı. Burada fikir versək, A kvadrat üstə gəl 2AB üstə gəl B kvadrat, A üstə gəl B mötərcə kvadratın açılışıdır. Çıxısın C kvadrat bərabərdir 17. Bunu da müxtəsər mod üstünə yenə sadələşdirsək, yəni bir dəfə çıxırıq, bir dəfə topluyuruq. A üstə gəl B üstə gəl C bərabərdir 17. Natural ədədlər dediyi üçün hasılı 17 olan ədədlər təbii ki, naturalda biri 17 olmalıdır, digəri də 1. Onda sistem quraraq. A üstə gəl B üstə gəl C bərabərdir 17. A üstə gəl B çıx C bərabərdir 1 olar. Bu sistemi alt-alta bir toplayıb, bir də çıxaq. Toplasaq, belə bir şey ifadə alırıq. 2A üstə gəl 2B bərabərdir 18. Çıxsaq, A'lar və B'lər islah olacaq. 2C bərabərdir 16 qalacaq. Deməli, nə aldıq? Baxaq indi. Deməli, aldıq ki, A üstə gəl B 9-dur. C-də 8-dir. Və bizdən də bu ifadəni soruşur. Bu ifadəni sadələşdirsək, 2 vurulsun, yəni C-nin yerinə 8 yazırıq. Çıx A, çıx B, bunu mötərciyə salsaq, A üstə gəl B olar. Onda 16 çıx 9 alarıq. Bu isə bərabərdir 7 olar. Cavab E variantı olar. Növbəti sual yenə 2022-ci il artıq sualdır, buraxılış sualdır. Sadə bir sualdır, qüvvəti qüvvətə yüksəldərkən qüvvət üstlər vurulacaq, yəni x üstü 3-də 4 vurulsun, 5-də 3 vurulsun, x üstü mənfi 5-də 3. Bu üçlər x-a gedər, qalar x üstü 5-də 4. Vurulsun x üstü mənfi 5-də 3. Vurarkən üstlər topluyuruq, yəni 5-də 4 çıx 5-də 3 və bərabərdir x üstü 5-də 1. Kök şəklində də yazmaqlar, yəni 5-də dərəcədən x şəklində də yaza bilərik. Növbəti sual, bu da sadə bir sualdır, yenə 2022-ci ildən. X mənfi 1-dir, ifadəsinin qiymətini tapın deyir. Mənfi 1-i sadəcə olaraq x-in yerinə yazırıq. Mənfi 1 üstü 6, çıx 11 vurulsun, mənfi 1 üstü 3, üstə yer 9 vurulsun, mənfi 1 üstü 7 bərabərdir. Dərəcə cütsə müsbət olacaq, yəni 3 vurulsun 1. Burada təkdir, deməli, mənfi olacaq, üstə yer 11 olacaq. Mənfi 1 üstü 7 də mənfi 1-dir, yəni çıx 9. O zaman cavab, deməli, 5 olacaq. 35 son sual. 2022-ci il buraxılış sualıdır. Bu ifadəni sadələşdirin deyib. Sadəcə mötərizləri açırıq. Yəni, bu mötərizləri vururuz. X kvadrat, üstə gəl 8x, çıx 4x, çıx 32. Çıxılsın. Bunu əvvəl açaq. A üstə gəl B kvadratı müxtəsər bu düstur ilə. X kvadrat üstə gəl 4x üstə gəl 4. Bərabər. X kvadrat üstə gəl 4x çıxılsın 32. Mötərizəni açırıq. Mənfi olduğuna görə işarələr əksinə dəyişir. X kvadrat çıx 4x çıx 4. Burada artıq x kvadratlar islah olur. 4x-dən də islah olur. Qalır mənfi 32 çıxılsın 4. Mənfi 36. Cavab mənfi